Mən Alay Yaradanquliyev, 21-ci əsr Beynəlxalq Təhsil və İnnovasiya Mərkəzinin 2011-ci il məzunuyam. Buradakı təhsilimi 2003-cü ildə başlamışdım. Məktəb məzunu olduqdan sonra bakalavr pilləmi Türkiyənin İzmir Universitetində başa vurmuşam. Ondan sonra 2019-cu ildə Fransanın Clermont-Ferrand Ali Kommersiya Məktəbində biznes analitika sahəsi üzrə magistr pilləmi başa vurmuşam. Hal-hazırda isə neft sektorunda kommersiya sahəsində çalışıram. Məhz bu məktəbdə illər ərzində oxuduğum sinifdəki sağlam kontingent bugünkü gündəlik və iş həyatında ünsiyyət, kollektivdə işləmək və düzgün çevrə seçmək bacarıqlarımın formalaşmasında əhəmiyyətli bir rol oynayıb. 21-ci əsr məktəbində keçirdiyim illər mənim həyatımda çox vacib bir mərhələ idi. Məktəbə, müəllimlərə və sinif yoldaşlarıma həmişə minnətdar olacağam. İllər ərzində əldə etdiyim biliklər, qazandığım bacarıqlar və məktəbə aid xoş xatirələr daima mənimlə olacaq. 25 ildir birlikdə xoşbəxt gələcəyə gedən yolda.